Aleykümselam ve rahmetullahi ve berekatuhu. Eğer dəqiqləşdirilərsə ki, məscidin olduğu istiqaməti qiblə tərəfə deyil və imam da illa da o istiqamətə namaz qılır, nə imamın nə arxasında qılınan namaz qəbul deyil. Çünki qibləyə yönəlmək, yəni bildikdən sonra namazın sağlamlığı üçün şərtdir. Aydındır mı? Yox, əgər məscid qeyri-qibləyə istiqamətində yanlış olaraq tikilibsə, sonradan bilinibsə, müsəlmanlara lazım olan odur ki, düz istiqamətə namaz qılsınlar. Hətta mehrab o bir tərəfdə olsa belə. Yox, bilirlər ki, bu 45 dərəcə fərq var və yenə onunla bərabər əks istiqamətə, düzgün olmayan istiqamətə qılırlar. Bu doğru deyil. Bu doğru deyil. Ayaqqabın təmizdirsə, ayaqqabın varsa, ayaqqabda namaz qılmaq sünnədir. Peyğəmbər s.ə.v. deyir ki, ayaqqabıda namaz qılın, seçilin kitab əhlindən. Seçilin kitab əhlindən. Çünki onlarda ayaqqabına namaz qılma haramdır. Sadəcə şərt odur ki, ayaqqabı gərək təmiz olsun. Deməli, bu indiki bu dövrdə haraya aiddir? Məsələ, məsciddən kənarda namaz qılarsansa. Amma məsciddə gəvə varsa, xəlçə varsa, sən ayaqqabıyla girməyin doğru deyil. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm dövründə məscidlərdə qəvə xalçə yox idi. İnsanlar torpağın üstə namaz qılardı. Və insan deməli torpağın üstə namaz qıldısa harda ixtiyar sahibidir. Soyuna da bilər, ayaqqabında da qala bilər. Ayaqqabında namaz qılması sünnədir. Amma madəm ki məscidə girirsən, ayaqqabı ilə girməyin düzgün deyil. Qardaşım, üzərlik bitkisi nədir? Birincisi bilmirəm. Allahu aləm. Onu bilənlərdən soruş. Qaldı tüstü məsələsinə. Mən bildiyim qədər heç bir tüstü növü cini şeytanı uzaqlaşdırmır. Əksinə, cinlərin və şeytanların ən xoşladığı şey tüstüdür. Ona görə bəzi cadukarlar var, onlar o cinlərlə, şeytanlarla əlaqəni tüstü vasitəsilə qurur. Buna diqqət etmək lazımdır. Qadının əri ilə küslü qalmağa haqqı yoxdur. Əri nə qədər sərt olsa, nə qədər qobut olsa, qadın ona xidmətdən əl çəkməməlidir. İtaətsizliyə yol açmamalıdır. Yemək təqdim eləməməsi, çay verməməsi bunların hamısı ərə qarşı asilikdir. Əgər o xidmət etməsə, əri ondan qəzəbli qalsa, əri ondan razı qalana kimi mələklər o qadına lənət eləyir. Ümumiyyətlə, qadına vacib olan ərinin könlünü almaqdır. Qaldı onu xidmət eləməməklə, müəyyən şeylərlə belə öz fikrinə görə cəzalandırı bu düzgün deyil. Bu, möminət qadının sifətindən deyil. Qadın incisə, qaş-qabaq durur və s. Amma ərinə xidmətdən vaz keçmir. Xeyr, namazda qəstlə yemək içmək namazı pozur, qardaş. Öksürük tutsa, yəni sən onun əvvəlcədən tədbirini almalısan. Zatən namaz saatlarına çəkmir ki, dəqiqələr söhbətidir hamısı. Əgər səsli oxuyanda öksürük tutursa, onda zaman sən səssiz oxuya bilərsən. Belə qıla bilərsən namazı. Qaldı öksürük, 24 saat öksürmürsən ki, məsələ, görsən ki, o səviyyədə də tutdu ki, artıq dura bilmirsən, böyük narahatçılıq var, hət, o pişi namazdan çıxıb su içə bilərsən ki, təkrar qılasan sonra. İqamə vermək, əzan vermək bu kişilərə məxsus olan ibadətlərdəndir, əməllərdəndir. Qadına vacib deyilinə əzan vermək nə iqamə? Qadın birbaşa niyyətlə namaza başlayır. Kişiyə gəldikdə isə, bəli, kişi iqamə verir namaz üçün. Əgər unutsa, tərk eləsə, namazı səhihdir. Lakin tərk eləməsi düzgün deyil. Ədəblərdəndir ki, Qur'an-ı Kerimi oturaraq oxuyasan, bu ədəblərdəndir. Allahın kitabını oturaraq oxuyasan. Amma qaldı, ehtiyac olarsa, insan yorğunluğundan və yaxud da narahatçılığından sağ tərəfinə və yaxud sol tərəfinə söykənərsə, bunda problem yoxdur. Amma qadağadır, ağız üstə oxumaq. Abdullah ibn Məsud radiyallahu anhudan gəlir ki, qəlbi çevrilmişlər, yəni qəlbi Qurandan uzaq qalanlar oxuyar ağız üstə və yaxud da bu mənada ondan bir əsər var. Yəni, Abdullah ibn Məsud ağız üstə Quran-ı Kerimi oxuyanları qınayıb və ondan çəkindirib. Qardaşım, təyəmmümdə odur ki, Bismillah deyirsən, əlvi təmiz torpağın üzünə vurursan və əlində əgər torpaq qırıntıları varsa, əllərini bir-birinə vurub, onları yerə sala bilərsən. Və üzünə çəkirsən hər iki əlini, sonra sol əlini sağ əlinin üstə çəkirsən, biləyinə qədər, sonra sağ əlini sol əlinin üstünə. Bununla təyəmmüm tamamlanmış olur Allahın izni ilə.
Bəzi el məhli deyir ki, üzə bir dəfə vurursan torpağa, sonra bir dəfə də yenə torpağa vurursan, əllərinə çəkirsən. Bəzi el məhli deyir ki, dirsəklərə kimi çəkirsən. Amma ən doğrusu odur ki, bir dəfə əllərinə bismillah deyə torpağa vurursan, üzvə çəkirsən və həmin onu əlvə çəkirsən sonra. İki dəfə vurmağa və yaxud da dizə kimi əli çəkməyə gərək yoxdur. Təyəmmümün şərtləri var. Təyəmmümün şərtlərindən biri odur ki, suyun olmaması. İkincisi, suyun olması, lakin istifadə etməyin qadağa olması. Məsələ, xəstəsən, su işlədə bilmirsən. O zaman təyəmmüm ala bilirsən. Və yaxud da qusul etsən, xəstəliyin artacaq. Qusul etsən, xəstəliyin artacaq. Yoxsa kiminsə qınamağına görə və yaxud da kənd yeridir deyə su qızdırmaq biraz çətindir deyə belə şeylərə görə, qardaşım, təyəmmüm olunmur. Belə şeylərə görə təyəmmüm olunmur. Allahu aləm. Qadını əsl odur ki, gözəl davranmaqdır. Lakin müəyyən tərbiyə məqsədi ilə ədəbləndirmək üçün yüngülvari qadını vurmaq olar. Yəni, qaraltmadan və yaxud da qırmadan harasınısa. Amma daha təpiyin altına salmırsan və yaxud da kəllə ilə vurmursan, nə bilim, ağaçla, baltı ilə, zadla, belə yox da. Yüngülvari tərbiyələndirmək üçün. Eyni zamanda da ehtiyatlı olursan ki, yəni, birdən özün döyülməyəsən. Sahabələrdən, nə də heç bir peyğəmbərdən, nə də heç bir insandan olmayıb ki, mələklər onun salih əməllərini yazıb çatdıra bilməsin. Çünki mələklər, həmdülillə, Allah Azze ve Celle Kur'an-ı Kerim'de deyir وَيَفْعَلُونَ مَا يُؤْمَرُونَ لَا يَعْصُونَ اللّٰهَ مَا أَمَرَهُمْ وَيَفْعَلُونَ مَا يُؤْمَرُونَ Onlar Allah'ın emirlerine karşı asilik etmezler, karşı çıkmazlar ve emrolunduğu şeyleri yerine getirirler. Allah Azze ve Celle ona emredipse ki emelleri yazsın, çattırmamak sohbeti burada düzgün gelmir. Allahu alem. Kardeş, hadis dediğin hadis Allah qatında şirkdən sonra zinədən daha böyük günah yoxdur. Bu mənada hədis var, bəli. İbnül Cəvzi rəhməhullah gətirir Zəmmül Həva kitabında. Lakin eyni mənadadır hədis, eyni mənadadır. Sakin, sadəcə başqa ləfzlərlə. O da şirkdən sonra ən böyük günah bir kişinin halal olmayan bir uşaqlığa məni indirməsi. Yəni, eyni zinə mənasındadır. Ona görə dediyin ləfzdə hədis var, İbnül Cəvzi rəhməhullah Zəmmül Həva kitabında gətirir. Lakin hədisin isnadında etibarsız bir adam olduğuna görə Şeyx Albani rəhməhullah Silsiləti Daifə kitabında hədisi zəifləşdirib. Lakin hədis var, başqa hədis. Buxarədə, Müslimdə Abdullah ibn Məsud radiyallahu anhdan Peyğəmbər s.ə.v-lə soruşur ki, bir nəfər, ya Rasulallah, ən böyük Allah qatında günah hansıdır? Peyğəmbər s.ə.v-lə deyir ki, şirk. Sonra soruşur ki, sonra hansı? Deyir ki, Peyğəmbər s.ə.v-lə boğazına ortaq olmasın deyə bir adam öz övladını öldürməsi, sonra isə Peyğəmbər s.ə.v-lə deyir, qonşunun qızı ilə zinə etməsi. Ona görə Əhməd ibn Həmbəl rəhməhullahdan soruşulanda deyir ki, ən böyük günah adam öldürdükdən, şirkdən adam öldürdükdən sonra zinadır. Ən böyük günah şirkdən, haqsız yerə adam öldürdükdən sonra, öldürməkdən sonra zina etməkdir. Allah var. Sünnədə varid olan odur ki, cənnətə ilk girən Muhammed sallallahu aleyhi ve sellem olacaq. Ümmətlərdən ilk girən cənnətə Peyğəmbər sallallahu aleyhi ve sellem ümmət olacaq. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətindən isə özündən sonra cənnətə girən Əbu Bakır radiyallahu anh olacaq. Bunların hamısı barəsində sünnədə səhih hədislər var. Allahu aleyhi. Qardaşım, ümumiyyətlə, halsızlıq mütləq şəkildə sehr əlaməti və yaxud gözləymə əlaməti deyil. Və yaxud da cin var deyə belə bir əlamət deyil. Təbii şeylər ola bilərmi? Xəstəliklər ola bilər, sıxıntılar ola bilər, insanın dərd, kədər, qəm ola bilər, fiziki xəstəliklər ola bilər. Allahu aləm, ən mühim, önəmli odur ki, mən sənin sualından başa düşdüyüm odur ki, yəni sən sehir olunmuş bir adama cin girmiş demək olarmı? Bəli. Çünki sehrin özü, gözləymənin özü hamısı cinlər vasitəsilə olur. Hamısı cinlər vasitəsilə olur. Ona görə də əgər bir adama sehir olunubsa, demək olar ki, adamda cin var. O adama cinin məhz var. Hətta Quranda ayə var.
Allah Azze ve Celle riba yiyenleri, riba yiyenlerin cezasını anlatanda deyir, onlar cin sarsıtmışlara oxşayacaklar. Cin toxunmu, cin girmiş insanlar kimi şey olacaklar. Ona göre sehir olunmuş insan cinin vasitəsilə olur, cin olur onun daxilində. Ve demek ki de inşallah problem görmürəm. Ama her halsızlığa cin girip demek düzgün değil. Bu mesele belə. Bəli, elə bir hədis var ki, Peygamber s.a.v. Deyir ki, qiyamət gün qopmayacaq ta bu səhralar, yəni baxçalar, çaylar, meşələr olmadıqca, yəni belə bir hala qayıtmadıqca. Ona göre bəzi elm əhli deyir ki, bu burada yəni ki, əvvəllərdən buralar, bu səhralar dağlar, çaylar olublar, ağaclar olublar. Sonradan Allah Azze ve Celle buradan yağışı kəsibdi, səhraya çevrilib. Və o təkrar qayıdacaq, yəni o torpağın altında durur o əsaslar. Allahu aləm. Sübh namazına yatıb qalmaq, xüsusi olaraq bir ayə və yaxud da hədis yoxdur ki, illa insanın duasının qəbul olmaması səbəblərindədir. Umumən, günahların hamısı duanın qəbul olmama əlamətlərindədir, umumi şəkildə. İkincisi, xüsusi olaraq gəlib ki, haram rızqı, haram qazanc, haram qida, haram libas, bunların hamısı insanın duasının qəbul olmasına manedir. Hamısı duasının qəbul olmasına manedir. Allah var. İxlası qorumaq üçün öncə imanı çoxaltmaq lazımdır. Allah qorxusunu çoxaltmaq lazımdır. Ona görə də faydalı elm alacaqsan ilk öncə. Faydalı elm səni Allaha yaxınlaşdırası elm alacaqsan. Bu bir. İkincisi, riyakarlıqdan, riyakar insanlardan uzaq duracaqsan. Üçüncüsü, günahlardan tez-tez tövbə elə. Günahlardan tez-tez tövbə elə. Dördüncüsü də salih əməlləri çoxalt ki, çünki insan əməllərdə əməlləri çoxaltdısa, onda o zaman müvaffaq olur çox şeylərə. Nadir əməl etdisə, onda o zaman riyakarlığa düçar ola bilir. Və həmçinin səbəblərdən odur ki, çoxlu dua eləyəsən ki, Allah Azza və Cəllə səni riyadan, riya əhlindən qoruya. İnşallah bunlara riayət etsən, bu xəstəlikdən qurtararsan və yaxud da bu xəstəlikdən uzaq qalarsan və salamat qalarsan inşallah. Əsl odur ki, qadına qadın müalicə eləyir, kişiyə kişi müalicə eləyir. Əsl budur. Qadını İslamda qadının saçına baxmaq, naməhrəmin saçına baxmaq olmaz. Və yaxud da qadın saçını naməhrəmə göstərə bilməz, hələ qaldı ki, ona geçsin, əməliyyat etdirsin və yaxud da daha qəliz yerlərini göstərsin. Sadəcə və sadəcə zərurət olarsa, heç bir yerdə o əməliyyatı edən qadın tapılmazsa, hətta pul baxasına olsa belə başqa yerdə varsa, başqa ölkə varsa ora aparmaq lazımdır. İmkan daxilində, mümkündürsə bu. Yoxsa heç bir variant, heç bir yol yoxdursa, sadəcə ortada ölüm təhlükəsi və bu əməliyyat zəruridirsə, sadəcə o kişidən başqası yoxdursa, onda o zaman zərurətə görə bunu etdirməyə elm əhli icazə verir. Əgər tutaq ki, sadəcə bunu hər yer gəzdikdən sonra, məsələ tutaq ki, iki kişidir bunu eləyən, başqa heç kəs yoxdur. Mümkün deyil, başqa heç bir yol yoxdur yəni. Onda o zaman baxılır. Məsələ tutaq, birinin 70 yaşı var, birinin 40 yaşı var. Belə olduğu halda da 70 yaşını seçmək lazımdır ki, heç olmasa ən fəsad olan şeyi götürəsən. Allah. Hər şeydə bir hikmət var, qardaş. Peyğəmbərlərin qəbrinin bililməməsində hikmət odur ki, hətta insanlar peyğəmbərlərin qəbirlərini büt halına gətirməsin deyə, ibadət etməsinlər deyə. Adicə siravi insanların, məchul adamların qəbirlərini pirə, bütə döndərirlər. Hələ qaldı ki, bilsələr bəzi ölkələrdə bu peyğəmbərin qəbridir deyə, baxın oranı necə ibadətxanaya çevirərlər. Peyğəmbər sallallahu əleyhi və səlləm qəbrinin bilinməsində də hikmət odur ki, elhamdülillah Peyğəmbər sallallahu əleyhi və səlləm qəbri ibadət olunmaqdan hifz olunur müəyyən qədər. Yəni açıq-aşkar elan olunmur orada gəlib Peyğəmbər sallallahu əleyhi və səlləmə ibadət etmək. Bəzilər kimlərsə də şirk eləyir, küfr eləyirsə, qıraqda bucaqda eləyirlər. Yəni ora elhamdülillah Allah hifz eləyib ki, açıq-aşkar orada gedib kimsə şirk eləsin. Yəni Allah orada şirk olunmaqdan hifz eləyib. Birincisi hədis. Hədisdə gəlmir ki, səcdə etmək olar. Misal çəkir sadəcə Peyğəmbər sallallahu əleyhi və səlləm misal. Və əsas qəsd olunan təbii ki, müsəlmanlardır birinci nömrədə. Birinci dərəcədə müsəlmanlardır tələb olunan. Çünki qadının
ərinə itaat etməsi o qədər lazımdır ki, yəni bir kişinin qadının üzərində o qədər haqqı var ki, hətta icazə verilsəydi insan insana səcdə eləsin, bu haqqının böyüklüyündən qadına əmr olunardı ki, ərinə səcdə elə. Burada sadəcə misaldır, kişinin nə qədər qadının üzərində haqqı olmağını işarə eləyən. Təbii ki, bu da nəzərdə tutulan mükəlləflərdir, mükəlləflərdə kimlərdir? Müsəlmanlardır.